Əziz və dəyərli izləyicilərimiz, bu gördüyünüz Xırdalan şəhəri Təzə Bazardır. Düz Təzə Bazarla üzbəüz getdik çəkilişə, gözəl evimiz çıxıb satışa. Aşağıda da toyudur, inşallah bu evi alanlar, nə bilim, övladına, özünə, nə bilim, dostuna, tanışına toy elər bu evdə inşallah ki. Hər birini salamlayıram Xırdalan şəhərindən. Keçək evin əsas giriş hissəsi ilə mən sizi tanış edim. Buyurun, keçin. Giriş hissəsidir, möhtəşəm üç otaq, sənəti kupça, kupçası hazır, əldə ipoteka yararlı. Evin əsas giriş hissəsi döşəmədir, orta mərtəbə, orta blok. Bütün aksesuarlar quraşdırılıb sanitar qovşağında. Duş kabini istəsəniz yerləşdirə bilərsiniz. 3 otağa peridelka bir mənzildir. Burada yerləşir evin uşaq otağı. Bax, belə bir xırda ölçüyə malik uşaq otağı var. Qəşəng səliqəli. Hazır evdir, köçəşə bir evdir. Qəşəng dekorativ şəkillər də var burada, orada da var, səliqəli. Burada evin qonaq otağıdır. Geniş bir dənə qonaq otağımız var. Ümumi sahəsi 70 kvadratdan ibarətdir bu mənzilin. Sənədi kupçadır. Binada iki sürətli lift, qaz, su, işıq, hər şey var. Deməli, buradan mətbəxə keçmək üçün yerdir, bu ara kəsməsi bax belədir. Qəşəng səliqəlidir. Gəl mətbəxi də göstərək. Mətbəxin moykasıdır, qazıdır, aspiratordur, hər şey hazırdır. Orada soyuducunun yeridir. Tam hazır vəziyyətdədir ev. Sadəcə pulu ver, al, köç və yaşa. Çox qəşəng də bir qiymətdir. Qayıdırıq yenidən dəhlizə, dəhlizi qəşəng. Həqiqətən çox qəşəng, səliqəli, genişdir. Buradan da qayıdırıq, keçirik evin qonaq otağına, iri ölçülərə malik qonaq otağı var. Gizli işıqlarla əhatə olunub. Dediyim kimi hamam sanuzel, hamam sanuzel, evin dəhlizi və çox yerə isti döşəmədir. Gəl. Yenidən qayıdırıq balkon hissəsinə. Belə bir balkonu var. Balkon da isti döşəmədir və gördüyünüz bu Təzə Bazarda. Xırdalan şəhərində KFC-dir. Sonra McDonald's da açılacaq inşallah, McDonald's-ın yanındadır. Demədim al versilər göstər, bizi də göstər. Satış qiyməti 128 min manat, real alıcı ilə qiymətdə yerində razılaşma olunacaq. Gəlin baxın, razılaşın. Sağ olun.